Salam, hər vaxtınız xeyir olsun. Kanal 13-ün efirində xəbərlərə baxırsınız. Ölkədə və dünyada baş verən ən son olaylardan anında xəbər tutmaq istəyirsinizsə, kanalımıza abunə olmağı və videoların daha çox insana çatması üçün bəyəni paylaşmağı unutmayın. Bakının Nərmanov rayonu Ağaoğlu küçəsi 7 ünvanında 4 kişi meyidi tapılıb. Həmin şəxslər 20-30 yaş arasında olub. İlki məlumatlara görə meyidi tapılmış şəxslər dəm qazından zəhərlənərək dünyasını dəyişiblər. Meyidləri tapılan şəxslərin ailə olmadığı məlum olub. İlki məlumatlara görə onlar Bakıda işləyirlərmiş. Naxçıvan şəhərində Cahan Ticaret Mərkəzində çalışan bir qrup vətəndaş etiraz aksiyası keçiriblər. Onlar icarə haqqının yüksək olmasına qarşı çıxıblar. Sahibkarlar Naxçıvan Ali Məclisi istiqamətində yürüyüş edərək şikayətlərini yeni rəhbərliyə çatdırmaq istəyiblər. Qeyd edək ki, Cahan Ticaret Mərkəzi sabiq sədr Vasif Talıbovundur. Naxçıvan Şəhər Məhkəməsində Talıbovlar ailəsinə məxsus Gəmi Qaya şirkəti MMC barəsində tərtib olunan protokola baxılacaq. Şirkət inzibati xətalar məcəlləsinin 430.4-cü maddəsi ilə ittiham olunur. Məhkəmə prosesi yanvarın 9-unda saat 16-da hakim Qabil Məmmədovun sədrliyi ilə keçiriləcək. Bir neçə gündür ki, sosial şəbəkələrdə su qovuşanda suyun səviyyəsini əks etdirən video görüntülər geniş yayılıb. Bu görüntülər insanlar arasında narahatçılığa səbəb olub. Məsələyə münasibət bildirən Tərtərçay Hidroqovuşaq İstismar İdarəsinin baş mühəndisi Mehman Kərimov deyib ki, su qovuşan su ambarında gölün səviyyəsinin aşağı inməsinə səbəb orada gedən təmir bərpa işləri ilə əlaqədardır. Dib qapılarının təmirə ehtiyacı olduğu üçün göldə suyun səviyyəsi məqsəd yönlü şəkildə aşağı salınıb. Təmir bərpa işləri başa çatdıqdan sonra göl əvvəlki iş rejiminə qayıdacaq deyə mütəxəssis bildirib. Mən su qovşan gölünün quruma səbəbindən danışaq. Görürsünüz, təmir işləri gedir. Yəni həm bu önlü istə bərpa olunur, həm gölün o lili təmizlənəcək. Çünki 2 dəfədən çox su azalıb və gördüyünüz kimi burada da işlər. 2023-cü ildə minimum əmək haqqı və pensiyalar artırılacaq. Bununla bağlı Prezident müvafiq sərəncam imzalayıb. Sərəncamda deyilir ki, minimum aylıq əmək haqqının məbləği 2023-cü il yanvarın 1-dən 345 manat müəyyən edilsin. Nazirlər Kabineti 10 gün müddətində əmək pensiyasının minimum məbləğinin 280 manata çatdırılmasına dair təkliflərini Prezident İlham Əliyevə təqdim etməlidir və sosial müavinətlərin və təqaüdlərin məbləğinin artırılması ilə bağlı təkliflər də Prezidentə təqdim edilməlidir. Gürcüstanın Tbilisi, Kutaisi və digər şəhərlərində eyni zamanda Avropada Gürcüstanın həbsdə olan sabiq prezidenti Mixail Saakaşvilinin azad edilməsi tələbi ilə həmrəylik aksiyaları keçirilir. Aksiya iştirakçıları siyasətçinin səhhətinin kəskin şəkildə pisləşməsi ilə əlaqədar xarici müalicəyə buraxılmasını tələb edirlər. Onlar Mişanı xilas edin şüarı altında aksiyalar keçirirlər. Xarici və yerli ekspertlər Mixail Saakaşvilinin sürətlə irəliləyən demensiya xəstəliyindən əziyyət çəkdiyini deyirlər. Onların bəziləri düşünür ki, bu onun güya ağır metaldan zəhərlənməsi ilə bağlı ola bilər. Gürcüstan hakimiyyəti eks-prezidentin səhhətinin kritik vəziyyəti ilə bağlı bəyanatları isə təsdiqləmir. Onlar hesab edirlər ki, keçmiş prezident azadlığa çıxması üçün özünü şikəst edir və dezinformasiya yayır. Euronews-un verdiyi məlumata görə, Gürcüstan prezidenti Zalım Azərbaşviliyə qarşı təzyiqlər güclənib. Vətəndaşlar prezident administrasiyasının qarşısında etiraz aksiyaları keçirirlər. Onlar Gürcüstanın keçmiş prezidenti Mixail Saakaşvilinin əfv edilib, müalicə olunması üçün ölkədən çıxarılmasını istəyirlər. Və sonda yanvarın 6-sına gözlənilən hava haqqında məlumatı diqqətinizə çatdıraraq Milli Hidrometeorologiya Xidmətindən verilən məlumata görə sabah Bakıda və Abşeron yarımadasında hava şəraiti dəyişkən bulutlu olacaq, arabir tutulacaq, əsasən yağmursuz keçəcək. Cənub-qərb küləyi əsəcək. Havanın temperaturu Bakıda və yarımadada gecə 5-7, gündüz 8-10 dərəcə isti olacaq. Atmosfer təzyiqi 760 mm civəsini təşkil edəcək. Nisbi rütubət 60-70% olacaq. Azərbaycanın rayonlarında da hava yağmursuz keçəcək. Bəzi yerlərdə duman olacaq. Qərb küləyəcək. Havanın temperaturu gecə 0-5 dərəcə, gündüz 8-13 dərəcə isti. Dağlarda gecə 0-5 dərəcə şaxta, gündüz 1-6 dərəcə isti olacaq. Bax belə bugünlük və bu saatlıq bizdən bu qədər. Növbəti gündə görüşmək ümidi ilə hələlik.